Salam, hörmətli izləyicilərimiz. Bugün sizə demək olar ki, sizin suallarınıza cavab vermək üçün xiyar bitkisi nə üçün xiyar gətirmir deyən onları cavablandırarıq. Əvvəla onu deyim ki, son dövrdə deməli hibrid xiyarları var. Bir də ki, toxumla əkilən xiyarlar. Toxumla əkilən xiyarlar da iki cür yetişir. Biri özü özünü mayalandıran, biri də ki, mən əvvəlki xiyar haqqında ümumi məlumatda demişdim ki, iki evli bitki olduğu üçün özünü mayalandırma bilməyən. Yəni ki, onun erkək çiçəyi başqa tağda olur, dişi çiçəyi başqa tağda olduğu üçün özünü mayalandıra bilmir. Ona görə də bugün səbəbin deyərik ki, niyə bəs çiçək açır, amma məhsul vermir. Adi sizə bir misal gətirim. Əvvəla çalışın. Demək olar ki, Azərbaycanda xiyar toxumları paketlənmir. Rusiyadan gəlir. Rusiyadan gələn toxumları fikir verin. Deməli, orada əgər yazılıbsa sama apilayşi, deməli, özünü mayalandıran, onu alın. Əgər yazılıbsa piçola apilayşi, onu almayın. Çünki o özünü mayalandıra bilmir, həşəratlar vasitəsilə özünü mayalandıra bilir. Onu da deyim ki, mənə yardımlıdan bir gənc dostum Raku Abdul videoları şərh eləyir. Özü adı Rəşaddır. Çox cavan bir insandır. Mənlə əlaqə saxlayıb. O təsəvvür edin ki, bu adam inqilab eləyib. Niyə? Yardımlı dağ rayonudur. Yardımlıda 30 metrə uzunluğunda, 7 metrə də enidə bir istixana yaradıb. Orada pomidor və xiyar bitkiləri əkir. Deməli, bu insan zəhmətkeş insandır. Onu da deyim ki, mən rəhbər vəzifələrdə işləmişəm. Həmişə mənim dostluq etdiyim insanlar, deməli, fəhlə sinifi, traktoristlər, kombaynyorlar, malabaxanlar, çobanlar, biçincilər, bu adamlar olub. Mən onlarla dostluq eləmişəm, ailəvi dostluq eləmişik, onlar mənim evimə gəliblər, mən onları. Zəhmətkeş insanların sözüm odur ki, hörmətini həmişə saxlamışam. Ona görə də mənim o dostum mənə belə bir sual verir ki, eyni cins xiyar əkiblər təxminən bir-birinə 5 metr aralı bir tağda xiyar əmələ gəlib, digərində əmələ gəlməyib. Onun səbəbini mən indi deyim ona. Təsəvvür edin ki, o bayaq dedim, yazırlar ki, piçola əpələşi, yəni ki, həşəratlar vasitəsilə tozlandırılan xiyarı əkiblər 5 santimetrdən o yana, deməli, həşəratlar onu gəlməyib o həmin tağın üstünə, həmin çiçəyin üstünə gəlməyib, tozlandırmayıb. Ona görə də o özünü tozlandıra bilmir, xiyar əmələ gəlmir. Hansı ki həşəratlar tozlamada kömək eləyiblər, həmin köldə əmələ gəlib, harada həşərat oturmayıb, orada tozlanma gedməyib. Qarşısını almaq üçün nə eləmək lazımdır? Bir dəqiqə zəhmət olmasa bura baxın. Bu bitkinin əsas gövdəsidir. Tağın, deməli, yarpaq tağının əsas gövdəsidir. Baxın. Bax, bu əsas gövdə buradan gəlir, buradan gəlir, gedir. Bu, görürsünüz, burada ancaq boş çiçəklər əmələ gəlir. Amma onun qoltuq altı, yəni biclər. O, buradan bic əmələ gəlib, indi bura baxaq. Burada xiyar var, görürsünüz mü? Bicdə. Burada bic əmələ gəlib, o yarpağın dibindən çıxıb, burada xiyar var. Görürsünüz, bunun deməli qarşısını almaq üçün əslində gərək biz belə eləyədik, biz gecikmişik. 5 yarpaq sayırıq, 5 yarpaq. 1, 2, 3, 4, 5. Əslində bunu buradan vurmalıydı. Amma vurmurur. Gəlir bura çıxır. Bunu vurmuşam. İndi bunu necə vurmuşam? Baxın, deməli, baba, belə vurursan ki, bu qida maddələri daha bu tağın uzanmasına, əsas tağın uzanmasına getməsin deyə, o boş çiçəklər əmələ gətirən, ora getməsin deyə, geri qayıtsın, bu qoltuq altlarda da ki, demək, xiyar əmələ gəlir, qüvvə gəlsin onların üstünə. Və əsas səbəb budur. Çox adam mənlə soruşur, məsəl üçün, biz balkonda xiyar əkmişik, nə üçün xiyar əmələ gəlmir? Xiyar ona görə əmələ gəlmir balkonda ki, məsləhətim odur ki, hansı paketin üstünə yazıblar özünü mayalandıran,
hemen paketten alın. Orada yazıyorlar ki haşeratlar mayalandıran, yani piçola apelajı, onu almayın. O sizin için problem yaratabilir. İkinci bir maksadım odur ki, hibrit, her cür hibrit, demeli geni değiştirilmiş bitki değil. Ona göre de eğer mümkünse, balkonda ekirsinse hibritler alın. Çünkü her hibritte her yarpağın dibinde bir hıyar amala gelir. Sizin zahmetiniz hedere gitmesin. Benim sözüm bu arada bu kadar. Sağ olun, salamat kalın. Allah zahmetinize bereket versin.